Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Aldığım məlumata görə, quru sərhədlərin açılması məsələsinə tezliklə baxılacaq və müsbət həllini tapacaq. Yeni Sabah az xəbər verir ki, bu fikirlərlə bizim. Media açıqlamasında Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov çıxış edib. Onun sözlərinə görə quru sərhədlər mütləq açılmalıdır. Hamının təyyarə ilə gedib gəlmək imkanı yoxdur. Quru sərhədlər koronavirus və meymun çiçəyinin yayılması ilə əlaqədar hələ də bağlı saxlanılır. Amma mən hesab edirəm ki, sərhədlər nə qədər tez açılsa, bir o qədər yaxşıdır. Burada söhbət təkcə turizmin inkişafından da getmir. Xarici ölkələrdə nə qədər soydaşlarımız var ki, hələ də ailəsinin yanına gələ bilmir. Bu problem elə də adi deyil. Quru sərhədlərə tələbat böyükdür. Bununla bağlı biz də çoxsaylı şikayətlər və müraciətlər alırıq. Fikrimcə, bir mənalı olaraq quru sərhədlərin açılmasına qərar verilməlidir. Əlbəttə ki, yoxlamanı sərhəddə tətbiq etmək olar və burada heç bir problem yoxdur. Xatırladaq ki, Azərbaycan pandemi ilə əlaqədar 2020-ci ilin mart ayından quru sərhədlərini bağlayıb. Səfərlər 2 ildir ki, hava nəqliyyatı ilə həyata keçirilir. Qeyd edək ki, bu il martın 6-sından Nazirlər Kabineti yanında operativ qərargahın müvafiq qərarı ilə karantin rejimi yumşalıb. Sadəcə qadağalardan COVID-19 pasportu və quru sərhədlərin açılması məsələləri qalıb. Rusiya prezidenti Vladimir Putin iyunun 29-unda Aşqabadda Xəzər sammitində iştirakı çərçivəsində Türkmənistan, Azərbaycan və İran prezidentləri ilə iki tərəfli görüşlər keçirəcək. Yeni Sabah az xəbər verir ki, bu barədə Rusiya prezidentinin köməkçisi Yuri Uşakov məlumat verib. Uşakov Putinin iyunun 29-unda Xəzər sammitinin keçiriləcəyi gün 65 yaşını qeyd edəcək Türkmənistanın keçmiş prezidenti Qurbanqulu Berdiməhəmmədovla görüşü haqda xüsusi qeyd edib. Putin Türkmənistan parlamentinin yuxarı palatasının sədri Qurbanqulu Berdiməhəmmədovla görüşəcək və onu yubileyi münasibətilə şəxsən təbrik edəcək. Rusiya Xarici İşlər Nazirliyi rəhbəri Sergey Lavrovun ATƏT-in Minsk qrupu ilə bağlı Bakıda səsləndirdiyi bəyanat yumşaq desəm çox qəribədir. Axar az xəbər verir ki, bu sözləri Ermənistan baş naziri Nikol Paşinyan onlayn rejimdə keçirdiyi mətbuat konfransında deyib. O iddia edib ki, 19 aprel 2022-ci ildə Rusiyaya səfəri zamanı prezident Putinlə birgə bəyanat imzalayıb. O bəyanatda bildirilir ki, biz Dağlıq Qarabağ konfliktinin nizamlanması üçün ATƏT-in Minsk qrupunun potensialından istifadə edərək əməkdaşlıq etməliyik. Paşinyan Minsk qrupunun həmsədr ölkələrinin və qrupun özünün fəaliyyətini dayandırdığını elan etmədiyini bildirib. Qeyd edək ki, Rusiya dəfələrlə ABŞ və Fransanın Rusiya ilə əməkdaşlıq etməməsi səbəbindən Minsk qrupunun artıq tam iflic olduğunu elan edib. Lavrov özü də 8 apreldə erməni həmkarı Ararat Mirzoyanla Moskvada görüşərkən, Vaşinqton və Paris rusofobiyaya görə Moskva ilə bu formatda əlaqə saxlamayacaqlar demişdi. Rusiya, Fransa və ABŞ-da müdəki həmsədirləri Qafqaz üzrə nümayəndələr olaraq təyin ediblər və de-facto əməkdaşlığı dayandırıblar. Bu nümayəndələrdə regiona ayrı-ayrılıqda səfər edirlər. Xatırladaq ki, Lavrov Bakıya son səfərində ATƏT-in Minsk qrupunun Amerikalı və Fransalı iştirakçıların təşəbbüsü ilə fəaliyyətini dayandırdığını açıq şəkildə elan etmişdi. Sergey Lavrov Bakıda səfərdə olarkən əslində Azərbaycan tezislərini təkrarladı. Amma hökumətimiz heç bir reaksiya vermədi. Konkret az erməni mediasına istinadən xəbər verir ki, bu fikirləri analitik Qalus Qriqoryan səsləndirib. Erməni analitik Lavrovun Bakı səfərindəki çıxışından sitat gətirir. Siz münasibətlərin normallaşması, sülh müqaviləsi və gələcək müqavilənin müddəaları haqda danışırsınız. Yeri gəlmişkən, biz Ermənistan tərəfinin, yəni baş nazir Paşinyanın bu mövzuda danışıqlara hazır olduğunu eşitdik. Burada da biz Azərbaycan və Ermənistanın razılığı ilə yardım göstərməyə hazırıq. Qriqoryan daha sonra fikirlərini belə davam etdirir. Lavrov onun adından danışan şəxs funksiyasını öz üzərinə götürüb. Biz hamımız bilirik ki, Sergey Lavrov ümumiyyətlə diplomat deyil. Sadəcə olaraq Rusiya prezidenti Vladimir Putinin iradəsinin sözcüsüdür. Məqsədinə çatmaq üçün ona istənilən söz və ifadələrdən istifadə etməyə icazə verilir. Deməli, Putin yenə Lavrovun dili ilə danışıb.
Kimin tapşırığı ilə indi Ukraynada müharibə gedir və Moldova və Baltikyana ölkələrdən başlayaraq Qazaxıstan və Böyük Britaniyaya qədər bütün ölkələrə təhdidlər səslənir. Rusların artıq Ukraynadakı müharibənin ağırlığını hiss etməsi Putinin vecinə deyil, erməni müəllif vurğuluyor. Axı Putin həmişə təkrar edir ki, Rusiyasız sülh ona lazım deyil. Və hamı bilir ki, Putin Rusiya üçün dünyanın hansı yerini hazırlayıb. O, özünü Rus torpaqlarının kolleksiyacısı hesab edir və Böyük Piotrla eyniləşdirir. Amma Putin Türkiyə ilə baş-başa toqquşmaya getmir, həm də Azərbaycan prezidenti qarşısında anlaşılmaz zəiflik nümayiş etdirir. Demək olar ki, hər şey daxılır. Həm Ramzan Qadırovun çıxışları, həm də Dmitri Medvedevin postları Kremlində həddindən artıq əsəbi vəziyyətin hökm sürdüyünü göstərir. Ukrayna müharibəsi ilə bağlı bütün planların həyata keçəcəyinə əminlik yoxdur. Üstəlik, Qərbin silahlarını tam şəkildə alan Ukraynanın hazırda Rusiyanın nəzarətində olan çoxlu əraziləri geri alacağı ilə bağlı qorxular var, Galus Qriqoryan bildirir. Erməni analitik yenidən Lavrovun Bakı səfəri haqda danışır. Biz gördük ki, Lavrov Bakıda Dağlıq Qarabağ əvəzinə Qarabağ, münaqişə əvəzinə münaqişədən sonraki nizamlama, müharibə əvəzinə hadisələr ifadəsini işlətdi. Ancaq təəssüf ki, bu heç də hamısı deyil. Lavrov dedi ki, müharibədən sonra vəziyyət dəyişib və ATƏT-in Minsk qrupunun həmsədrlərinin hazırladığı sənədlər keçmişdə qalıb. Belə çıxır ki, Lavrov Azərbaycanın mövqeyini səsləndirir. Axı Azərbaycan Xarici İşlər Nazirliyi də ATƏT-in Minsk qrupunun mövcud olmadığını elan edib. Necə deyərlər, Lavrov Ermənistana zərbə indirib. Bu isə Rusiyanın özünün strateji müttəfiqinə qarşı açıq-aşkar xəyanət etdiyinin sübutudur. Amma hökumətimizin buna lazımi cavabı verməyə belə cəsarəti çatmır Galus Qriqoryan fikirlərini tamamlayıb. Johnson və Bidenin Ukraynaya dəstək ifadələri Ermənistan vətəndaşları üçün boş sözdür. Biz öz təhlükəsizliyimizi düşünməliyik. Konkret az xarici media istinadən xəbər verir ki, bu fikirləri öz məqaləsində Armenian Report-un analitiki Razmik Akyopşanyan səsləndirib. Müəllifin sözlərinə görə, Böyük Britaniyanın baş naziri Boris Johnson G7 sammitində çıxışı zamanı bildirib ki, dünya liderləri Ukraynaya dəstəyin enerji və ərzaq qiymətlərinin bahalaşmasına səbəb olduğunu anlamalıdır. Eyni zamanda Rusiyanın qalib gəlməsinə icazə veriləcəyi təqdirdə bu bahalaşmanın daha da yüksək olacağı qəbul edilməlidir. Johnson həmçinin bildirib ki, Qərb Moskvanın təcavüzü qarşısında öz birliyini qoruyub saxlamalıdır. Bu birliyi qorumaq ayrı-ayrı dostların və tərəfdaşların məruz qaldığı təzyiqlər haqqında çox müzakirələr aparmalısınız, deyə Johnson vurğulayıb. Ermənistanın baş naziri Nikol Paşinyan bugün ənənəvi mətbuat konfranslarından birini keçirir. Şamas Info xəbər verir ki, o, mətbuata verdiyi açıqlamasında Azərbaycan tərəfinə ittiham edib. Hətta Bakının müharibəyə hazırlaşdığını bildirib. Paşinyan bildirib ki, Azərbaycan tərəfi Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryan və Azərbaycan prezidentinin müşaviri Hikmət Hacıyevin iyulun 27-sində Brüsseldə görüşünün təşkili ilə bağlı erməni tərəfinin təklifindən imtina edib. O deyib ki, bu səbəbdən o Bakının Ermənistanın güya sülh sazişi üzrə danışıqları ləngitməsi ilə bağlı ittihamlarını biraz qəribə hesab edir. Bundan əvvəl də analoji hal olub. Azərbaycan bu işi boykot edib və sazişlərdə iştirak etməyib. Paşinyan iddia edib ki, bundan əvvəl Ermənistan Xarici İşlər Nazirliyi rəsmi Bakının bəyanatlarına cavab olaraq gələcək proseslə bağlı razılıq əldə etmək üçün Xarici İşlər orqanları rəhbərlərinin görüşünün keçirilməsini təklif edib. Əvvəlki görüşdə qərara alınıb ki, Ermənistan və Azərbaycan rəsmiləri əlaqə saxlasınlar və əlaqə saxlasınlar. Amma Paşinyanın iddiaları bununla bitməyib. Məsələn, onun yeni iddialarından biri də odur ki, Azərbaycan Qarabağdakı Rus sülh məramlılarını gözdən salmağa çalışır və bu səbəbdən də erməni diversantları bilərəkdən geri qaytarmır. Əsir götürülməsi təsdiqlənən insanların 90%-i Rusiya sülh məramlılarının yerləşdirilməsindən sonra və onların məsuliyyət zonasında əsir götürülüb. Onun sözlərinə görə, Ermənistan Rusiya ilə görüşlərdə dəfələrlə bu məsələni qaldırıb. Məsələn, Rusiya dövlətinin başçısı Vladimir Putin və sülh məramlı kontingentin komandiri ilə şəxsən müzakirə etmişəm. Ermənistan, Rusiya və beynəlxalq ictimaiyyət bütün əsirləri qaytarılması üçün addımlar atmalıdır. Ermənistanın baş naziri açıqlamasında onu da deyib ki, güya Azərbaycanın retorikası problemli olub və qalır. Bakı İrəvanın konstruktiv mövqe tutmaq cəhdlərinə aqressiv bəyanatlarla cavab verir. Prezident İlham Əliyev bildirdi ki, Naxçıvanda Azərbaycan üçün kommunikasiyaların açılması Ermənistanın qanuni öhdəliyidir.
Lakin üçtərəfli bəyanat Azərbaycan və Ermənistanın kommunikasiyaların açılmasına nail olmaq üçün hüquqi öhdəliyini müəyyən edir. Ermənistan isə öz növbəsində kommunikasiyaların açılmasında maraqlı olduğunu bəyan edib. Mən Brüsseldə, eləcə də Ermənistan hökumətinin iclasında dəmir yolunun tikintisinə başlamağa hazır olduğum barədə danışdım, lakin Bakı bu təklifdən imtina etdi. Əldə olunan razılaşmaların kağız üzərində təsbit edilməsi təklifi var idi. Sənəd layihəsini təqdim etdi. Komissiyanın Rusiyalı həmsədri Ermənistan tərəfi onu imzalamağa hazır olduğunu bildirdi, Azərbaycan tərəfi bundan imtina etdi. Baş nazir vurğulayıb ki, o, Bakının yanaşmasının qəbul edilməzliyini dəfələrlə bəyan edib. Bakı bildirir ki, Azərbaycandan Naxçıvan Muxtar Respublikasına gedən yolun Laçın dəhlizi ilə analoqu olaraq fəaliyyət göstərməlidir. Paşinyan Azərbaycanı yeni müharibəyə hazırlaşmaqda ittiham edib. Erməni başnazir iddia edib ki, Bakı Ermənistanın üçtərəfli bəyanatla bağlı öhdəliklərini yerinə yetirmək istəmədiyi görüntüsü yaratmaq cəhdləri ilə Ermənistan və Qarabağa qarşı yeni müharibəni qanuniləşdirməyə çalışır. Başnazir delimitasiya və demarkasiya məsələləri üzrə komissiyanın iclasının keçirilməsi ilə bağlı ilkin razılığın əldə edildiyi iki halı qeyd edib. Hər iki dəfə Bakı ya imtina etdi, ya da təxirə salınmasını tələb etdi. Eyni şey nəqliyyat kommunikasiyaları mövzusuna da aiddir. Azərbaycan belə bir görüntü yaradı ki, Ermənistan nəqliyyat kommunikasiyalarının bloklanmasına qarşıdır və bu üçtərəfli bəyanatın müddəalarını pozur. Erməni başnazir reallığın tamam başqa olduğunu da dilinə gətirib. Onun sözlərinə görə, Bakı Ermənistanın 30 il ərzində apardığı blokada siyasətini səmərəli hesab edir və regional nəqliyyat kommunikasiyalarının açılmasını bilərəkdən gecikdirir.